Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Abşeron rayonunda yerleşen istirahat merkezlerinin birinde qətl törətməkdə təqsirləndirilən İbrahim Muxtarova hökm oxunub ve o 18 il müddətinə azadlıqdan məhrum edilib. Report haber verir ki, bu barədə Hökm Bakı Ağır Cinayetler Məhkəməsinin hakimi Faiq Qəniyevin sədirliyi ilə keçirilən prosesdə elan olunub. Xatırladaq ki, ötən prosesdə dövlət ittihamçısı İbrahim Muxtarova 19 il iş istəmişdi. Qeyd edək ki, hadisə 2014-cü ilin avqustun 16-sında Abşeron rayonunda yerləşən istirahət mərkəzlərinin birində qeydə alınıb. Belə ki, Muxtarov Böyükağa Əliyevi qətlə yetirib. Daha sonra o, istintaqdan yayınıb Interpol xətti ilə axtarışa verilib və 2021-ci ildə həbs edilib. İstintaq orqanları tərəfindən İbrahim Muxtarovun barəsində Cinayət Məcəlləsinin 120.2.2-ci maddəsi ilə ittiham irəli sürülüb. Hatırladaq ki, İbrahim Muxtarovun kriminal aləmin üzvü olduğu bildirilir. O, vəziyyət İbrahim kimi tanınır.